Salam, hər vaxtınız xeyir. Mən dizayner Xəqan Əhmədov. Bu dərsimizdə ilk öncə nəyi modelləyəcəyimizi göstərim. Belə bir korbel var bizdə. Bunu modelləyəcəyik. İlk öncə deməli modelimizi sürüşdürək və deməli plane üzərinə atacağıq. Bunun üçün nə etməliyik? Deməli front görünüşü alt W deyərək böyüdürəm. Front görünüşü F deyirəm. Front görünüşə keçirəm və ya alt W-də buradan keçə bilərdim. Alt W deyirəm. Plane çəkirəm və plane-in ölçülərini bizdə deməli 30-10 15 olaraq ayarlayıram. Və ardından bunu 0-0 nöqtəsinə gətirirəm sağ düymə ilə. Sonra perspektiv görünüşə keçirən P düyməsi ilə və bunu bir miqdar geriyə doğru çəkirəm buradan, çünki modeli bu hissədə yığacağıq. Ona görə bunun bir miqdar geridə olması lazımdır. Qalsın bu şəkildə. Şəklimizi bas sürüşdürürük. Plane üzərinə atırıq bu şəkildə. Front görünüşə keçirəm. F3 deyirəm. Plus üzərinə Configuration Viewport-dan deməli buradan bu şəkildə 4096 High Quality Apply OK deyirəm və bu şəkildə ən azı model göründüyü kimi olsun şəkildə. Yəni, keyfiyyətsiz olmasın deyən. Üzərinə sağ düymə deyirəm, Object Properties deyirəm, Object Properties. Show Frozen in Gray bağlayıram, OK deyirəm və üzərinə sağ düymə deyirəm, Free Selection dediyim zaman heç bir şəkildə model seçilməmiş olacaqdır. Modeli bu şəkildə front görünüşdən yığıb, perspektiv görünüşü və budur. Bu şəkildə də extrude olaraq çıxardıq, digər tərəfini simetrik olaraq modelləyəcəyik. Ardından çəkməyə başlayaq. Çəkməyə başlayaq. Bunun üçün ehtiyacımız olan ilk növbədə bu yumru hissədən başlamaqdır. Həmişə modelə dairəvi hissədən başlamaq lazımdır. Silindir deyirəm və çəkməyə başlayıram. Və bu şəkildə. Ardından perspektiv görünüşə keçirəm. Və bu şəkildə P, Z. Burada sıfırlayıram. Yəni 1, 2 və 12 olaraq qeyd edirəm. Bunlar mütləqdir bu rəqəmlər. Daha sonra modelləmədə başa düşəsiniz niyə görədir. Mütləq 1, 2 və 12 olaraq qeyd edin. Edit poly-yə keçirəm. Ardından top görünüşə keçirəm. T düyməsinə top görünüşə keçdim. Ardından bu hissəyə və buradakılara diqqət edin mütləq. Bu burada işarələnənlərə və bu hissədə hansı deməli perspektiv top və yaxud da hansı yəni görünüşdə olduğumuza diqqət edək. Bu hissələri işarədim, sildim. Əlimdə yalnız bu hissələr qaldı. Bağladım. Fırlanma mərkəzini bir də buradan position, rotation və scale olduğuna diqqət edin. Ya bir bu hissəyə diqqət edin, bir bu hissəyə və buradakılara. Ardından affect deməli hierarchy menusuna affect pivot only center to object və affect pivot only deyərək bağlayıram və position üzərinə sağ düymə ilə bunu yenidən 0 nöqtəsinə çəkirəm. Y qoxunda 0 nöqtəsinə çəkirəm. Bu şəkildə front deyirəm. Alt X deyirəm. Alt X dediyim F4 dediyim zaman və bunu həm belə deyim şəffaf olaraq göstərəcəkdir. Arxa fondakı rəsmdə görsənəcək Alt X olaraq. Təkrar Alt X dediyim zaman rəngli formaya keçir. Alt X və bunu biz göy rəngi olaraq saxlasaq daha yaxşı olar. Ardından və bu şəkildə saxlayıram modelimi. 2 deyirəm və bu şəkildə deməli bir dəqiqə. Buradan deməli biz shiftə basıb tutaraq kopyamızı çıxartdıq. Baxma, shift kopya çıxdı. Bunun arxa hissəsini 1, 2 və 2-ni collapse deyirəm. Bu şəkildə. Ardından bu hissəni işarələyirəm, remove deyəcəm. Amma control remove deyəcəm. Control remove dedim. Və ardından bu modelimi fırladıram. Bir miqdar döndərəcəm. Mütləq, bu hissə gəlib bu bizim, belə deyim də, bu qırılma nöqtəsinə gəlib çatmalıdır, ucu hissəsinə doğru. Ardından isə position sayəsində yenidən bəzi nöqtələri yerinə doğru şəkildə yerləşdirəcəm. Bu şəkildə bəzi nöqtələri yerinə doğru şəkildə yerləşdirəcəm. Mütləq də buna perpendikulyar şəkildə davam etdirilməlidir. Bu şəkildə. Ardından 2 deyirəm, Ctrl S deyirəm. Baxın, burada masa üstündə yaddaşa verdim. Adını da bu şəkildə qeyd elədim. Save deyirəm. Kopyasını çıxadıram Shift-ə basılı tutaraq. Ardından bu şəkildə belə qeyd eləyirəm. Bu
Bu nokta ile bu nokta birbirine mütləq paralel olmalıdır. Bunu bir miqdar yerindən tərpədirəm. Bu nöqtələrdə ona uyğun şəkildə tərpədəcəm. Hamar olmasına mütləq diqqət edək. Bunu bir miqdar bu beləncə eləyəcəm. Hamar olmasına diqqət edək. Ardından bu şəkildə və bunu da perpendikulyar olaraq bu şəkildə aparacağım. Bunun yenə beləncinə və bunları bir miqdar oynadacağım yerindən. Bu belə. Bunlar çox sərt olmasın. Bir miqdar hamar olmalıdır. Bu nöqtə ilə də bu nöqtə bir-birinə təbii ki paralel durmalıdır. Aha. Deməli bizim ehtiyacımız olan burada üçgəndir. Buradan bu hissəsini dönəcək. Biz nə etməliyik? Deməli əslində qalsa hə bu nöqtə ilə də bu nöqtə ilə də bu nöqtə durmalı idi paralel. Birazcık çekeyim bu yana ki, mütləq bu iki nöqtə bir-birinə paralel durmalıdır. Demek bu hissə üçgən şəklində bağlı, ama burada dörtgən şəklində bağlanacak. Ona göre de bunları da bir miqdar alıram geriyə doğru. Bu şəkildə. Bunlar hamarlı çox, çox önemli bir şeylərdir. Ardından bunun özünü de bu şəkildə alacağım. Ve mümkün qədər poligon sayını minimuma indirməliyik biz. Ardından 2 deyirəm. Yenidən bir xətt çəkirəm. Bu səfər isə bu nöqtə ilə bu nöqtə uyğun gəlməlidir. Deməli bununla bu nöqtə ilə deməli bu nöqtə ilə bu nöqtə və bu nöqtə ilə də bu nöqtə düz gəlməlidir. Hamısı bir xətt üzərinə yığılacaq. Ardından yenə davam edək. Bu şəkildə mümkün qədər aralandakı məsafənin də bərabər olmasına diqqət etməliyik. Bu şəkildə. Ara məsafələri mümkün qədər bərabər olmasına mütləq diqqət etmək lazımdır. Burada bir hamarlıq əldə edək. Bu şəkildə bu hamısını beləncə çəkəcəm. Hamısını heç durmadan. Biraz rotation'dan döndürdüm. Ama bu üçünə diqqət edin. Scale'dir, rotate'dir. Bunları mən sürətli şəkildə çəkirəm. Daha öncəki dərslərdə öyrətmişəm deyə fikirləşirəm ki, biraz daha sürətli geçsək yaxşı olar. Çünki dərs çox uzanmasın həddən artıq. Mənim üçün də yorucu olur. İzləyən hər kəsin də yorucu olur. Bu şəkildə. 2, sonra... Bu şəkildə birincini oturdaq, ikincini yerindən tərp edək. Bu daha biraz praktik olacaq. Bu şəkildə hamısını və beləncə biz yerləşdirəcək yerinə bunu əlavə çıxıntı eləyəcək buradan. Və bu buradan gələcək, keçəcək bu tərəfə və davam edib gələcək bura. Hətta lazımızı gətirib bura da birləşdirə bilərik. Sonra əlavə olaraq taxtanın özünü çəkəcəyik buradan. Burada əsas məntiq odur ki, deməli bir hissəsini 30-duram, ikinci hissəsini nöqtə ilə baxın. Məsələn, bir hissəsini gətirdim 30-dur burada, yəni bu hissəni nəzərə aldım. Əlavə olaraq nöqtə ilə ikinci bir hissəsini yerinə yerləşdirirəm. Sonra uzaqlaşdırıram və baxıram, görüm hansı hissə çox sivridirsə və ya da hamar alınmayıbsa, hamar eləyirəm, çox sivri çox hamar alınmışsa biraz düzəldirəm və bu şəkildə bir nöqtəsini yerləşdirirəm yerinə, ikinci hissə bu şəkildə nöqtə ilə düzəldirəm. Bunun yəni yolunun getməsinin başqa bir yolu yordamı yoxdur. Eləmək olar, təbii ki, line-la da çəkmək mümkündür. Amma yenə də onsuz da çəkdiyimizdə üzərində düzəlişlər eləməliyik. Bunun başqa çarəsi yoxdur. Mütləq yenə də üstündən düzəlişlər aparılmalıdır. Bunları bir miqdar belə eləyim. Bu çox içərlik olub sanki.
Çünki 3D-sini çıxartdığımızda çox şey olmasın deyə, yəni nazik görsənməsin deyə deyirəm. Bu da bu şəkildə. Belə daha yaxşıdır məncə. 2 deyirəm, davam edirəm. İndi buradan istəsək bir miqdar, məsələn, ata bilərəm. Artsa buraları bir yerə yerləşdirəcəm. Bu şəkildə. Bu şəkildə yerləşdirəcəm. Ardından 2 deyəcəm. Ctrl-S vurmanı yaddan çıxartmayın. Connect deyəcəm. Bunu bir miqdar mərkəzə doğru yerləşdirəcəm. Rotate ilə və Scale ilə bunlara diqqət edin. Rotate və Scale sayəsində də bir miqdar yerinə yerləşdirdim. Position sayəsində də eyni zamanda. Ardından bunların hər birinə 2 dənə connect deyə bilərəm. Onları da, məsələn, bunun özünü işarələn bu ikisini Ctrl-a basılı tutaraq işarələdim. Bu şəkildə yerləşdirdim. Ardından bu ikisini də bu şəkildə yerinə yerləşdirdim. İndi keçə bilərik nöqtələrlə bir balaca düzəliş etməyə. Bunu bir miqdar aşağıya doğru çəkmək lazımdır. Bunları bir miqdar bu şəkildə, bunları da bir şəkildə. Belə biraz daha sürətli oldu. Ardından Ctrl-S demək yaddan çıxartmayaq. Davam eləyək. Deməli, Ctrl-S. Buradan da eyni zamanda bura qədər çəkə bilərəm. Tam gətirib bu hissəyə qədər qırılma nöqtəsinə gətirib çıxarda bilərəm. Bunu beləncə saxlayacağım burada. Bunu da burada. 2 deyirəm. Yenidən connect deyirəm. Bunu buradan bağladım. Ardından bunu gətirirəm buradakı qırılma nöqtəsinə qədər. Eyni zamanda bunları scale sayəsində tam bu hissədə sıxdığımda bir xətt üzrə düzülmüş olacaq. Bunlar da eyni zamanda bir xətt üzrə düzülmüş olacaq. Ardından bunu bir miqdar aşağıya doğru çəkək. 2 deyirəm, təkrar connect deyirəm və buna bir xətt üzrə düzəldirəm bu şəkildə. Burada bir dənə elə bir sanki bu biraz yerinə oturmamış kimi gəldi mənə bu da. Bu, həddən artıq çox çölə çıxmış kimidir. Oldu. Ardından, bunların içərisində dümdüz şəkildə sadəcə connect əlavə edəcəm. Aha, bu şəkildə 3 dənə oldu. Ardından bunu da davam eləyəcəyik, bu şəkildə gətirib bura birləşdirəcəyik. Birləşdirməni belə bir şey deyilə bilərik. Yəni, sanki kopya şəklində də eləmək olar. Məsələn, nə eləmək olar bunun üçün? Keçirəm poligonlara buradan, işarə eləyirəm. Bu hissəni işarələyirəm ya da bunu işarələyirəm. Yox, bunları da işarələyirəm. Ctrl-a basılı tutaraq işarələdim. Shift deyərək kopyasını çıxadırım və Clone to Objective okeyləyirəm. Ardından bunu işarələyirəm. Affect Pivot Only Center to Object və Affect Pivot Only deyərək bağlayıram. Ardından Rotate sayəsində bir miqdar döndərirəm. Bu şəkildə döndərirəm. Position sayəsində bunu bir miqdar bu şəkildə. Yəni, bununla da bu paralel şəkildə olmalıdır mümkün qədər, təbii ki. Bir hissəsini 30 liraq, digər hissələn sonra əlavə edərik. Ardından, deməli, ehtiyacımız olan bunu silirəm. Bunları bir miqdar bu şəkildə əyəcəm. Bunları da elə... Bu nöqtəni gətirib bu nöqtəyə saxlayacağım. Bu nöqtəni gətirib bura birləşdirəcəm, saxlayacağım. Buradan bir hamarlıq bərpa edək. O şu nöqtələrlə. Bunları bir miqdar bu şəkildə çəkək. Bu nöqtələrdə düzəlişlərimizi edək. Bunlar bir miqdar yuxarı çəkilsin. Aradakı paralellik olsun. Daha az aralandakı məsafə bərabər olsun deyək. Bunları bir miqdar geriyə alaq, bunları da, bunları isə tam tərsinə,
Deməli, bunu gətirirəm, bundan paralelə çıxardıram belə. Bunu da bundan paralelə çıxardıram bu şəkildə. Ardından bunu bir miqdar aşağıya doğru çəkəcəm. Bu şekilde. Düzelişlerimizi elədik. Ardından bu ikisini işarəliyirəm. Biz burada object attacher diyeceğiz. İkisi bir editable polinin içinde oldu. Ve bunları işarəliyirəm. Bunlara bridge deyirəm. Tabii ki burada bir yanlış olan bir şey var ki bu tabii eyni gelip eyni gitmeli. Ona göre ben bunu yukarı kaldıracağım. Bir daha F3 diye buna 6x daha doğrusu. Ki beraberlik olsun. Deməli bu şekilde bunu da geriye doğru alaq. Burada da neyse. Mesela 6x deyik. Alt-Q. Daha doğrusu Alt-Q dedim. Ekranda tek saxladım. Alt-Q. Ekranda tek saxladım. Ve bu şekilde sol düzelişler eləyir. Çünkü o şekil tam olarak frontdan çekilmiyor tabii ki. Belə. Ne bizim ihtiyacımız olan şey, mesela bunları buna bağlamadan önce, bu ikini bir daha getirip bura yerleştirmeden önce biraz modelimizin üzerinde işleyerek ki yanlış netice vermesin. Biz şimdi turbosu moç verip bakalım görelim. Hamısı dəqiq yerindedir, kaydasındadır, heç bir sıkıntımız yoxdur. İki defa dediğim zaman daha hamar olduğunu görürüm. Neyse bunu delete edirəm. Ardından ihtiyacımız olan şey buradaki chamfer olacak mütləq. Ama bir ilk önce unhide al deyirəm ve baxaq. Modelin demək olar ki en çətin bölməsi bu hissəsiydi. Qalanları asandı. Çox asan bir sıxıntı yoxdur. Onları ayrıca bir modelləyəcəyik. Bu bunun ardıdır. Hamısı bunun ardıdır. Yəni bunun üstünde yığılmış olacaq. Hamısı onun üstünde yığılmış. Ona göre de bunları collapse ve bunları collapse deməkdə heç bir sıxıntı görmürəm. Biz extrude edib bunları çıxardacağız ilk öncə və bunların arasındakı məsafələri birləşdirməliyik. Mütləq aradakı baxaq indi Ctrl S deyirəm. İlk növbədə baxaq görək ki biz bunları necə birləşdirə bilərik. Mümkün qədər bərabər bir şəkildə birləşdirilməlidir. Deməli ən bərabər olduğumuz hissələrdən başlayaq. Hansı ki bir-birinə tam fasadda dayanıb. Bax məsəl üçün üz-üzə dayanıb yəni. Bu şekilde, bu şekilde, belə, bir de belə. Durduğu zaman, bridge dediğim zaman bunlar doğru şekilde birleşmiş olur. Hərəsində dört bıçaqdır. Lap yaxşı, bak belənsi nədir, yəni. Bu əladır. Bir dəqiqə. Ve iki dediğim zaman bunlar da birləşəcək. Bunlar da birleşir. Çox güman ki biz bu şekilde gitmeliyiz. Ama burada bir sıkıntımız var ki həddən artıq. Burada bizdə çatışmamazlığı var. Çatmır. Bu hissələrdə yani poligonlarımız çatmayacak. Bunun için əlavə ola bilsin. Burada biz xəttlərin sayını artırdıq bunlara göre. İndi bu hissəni ləğv edeyim. Ən paralel hissələrdən yeniden başlayalım. Uca biz biləcəyik ki harda çatır, harda bizim deməli xəttimiz əlavə olaraq çatışmamazlığı var. Bu şekilde gedik. Bridge işarəliyirəm, kontrola basılı tutaraq işarələdim. Bridge deyirəm, işarəliyirəm, bridge deyirəm. Bu şəkildə biz artıq olanları və ya da əksik olanları görə biləcəyik. İndi buradan, bu hissədən devam edək. Bridge, bridge, bridge. Burada ümumiyyətlə üçgən olmasına diqqət edin. Üçgən olmalıdır mütləq. Hətta buradakı biraz bizdə sıxıntı yaradan budur. Bridge deyirəm. Burada da əlavə bir dənəsində sıxıntı var. Buna da bridge deyirəm. Demək ki bu hissələri biz silməliyik və burada bir yenidən bir paralellik, daha doğrusu hamarlıq yaratmalıyıq. Bu hissələrin bunlara bir collapse deyirəm. Bunlara da bir collapse deyirəm. Sonra bizim bu hissələrə bir collapse deyəcəm və bunlara da bir collapse deyəcəm. Bu şəkildə gətirəcəm və bu hissəyə doğru yerləşdirəcəm. Ardından bunları da
Bu şekilde yerleştireceğim. Aradaki mesafeleri biraz daha hamar hale getirmeyeceğim. Bunları etmeye lazım da mütləq. Bu şekilde biraz daha birbirine paralel şekilde. Hamısını da eləməyə ehtiyacımız olmayacaq. Təbii ki, buna ehtiyac yoxdur. Burada da, məsələn, bəziləri silinəcək. Bunu üçgən şəklində, məsələn, işarələdim bunu borderlə. Kəp deyəcəm buna, bağlanacaq. Çünki buradan getməsi mütləq şərtdir. Ardından, deməli, bizim ehtiyacımız olan bu hissələrin biraz daha hamar olması. Buna bir miqdar geriyə doğru çəkirəm. Bu şekilde Alt-X diye, yok Alt-X demeyeyim. Aradaki mesafelere bir tane dikkat edeyim ve salam. Bu hisseler oldu. Şimdi kaldı bizim bu hisselerin düzeltilmesi. Bunlara mütləq diqqət etmək lazımdır. Ən sonda turbosmaç verdiyində, amma 3D formasında turbosmaç verdiyimizdə nə üçün bunlara etdiyimi çox daha yaxşı başa düşəcəksiniz. Deməli, Alt-X deyirəm və bunları bir miqdar geriyə doğru çəkirəm. Bunları da qaldıra bilərik artıq. Hamısı dörtkəndir. Bir sıxıntımız yoxdur artıq burada. Qaldı bizim burada bir sıxıntımız ki, bunların hamısı əlavə olaraq birləşdirilməlidir. Bu şəkildə bridge. Sonra deyək ki, bu da bridge. Bunlar da bridge. Bu da bridge. Bu 4 tanəsi artıq bizim ehtiyacımız yoxdur. Delete edib sildim bunları. Kollaps olarak birleştiririm. Bunları da kollaps olarak birleştiririm. Bu iki tanesini bu şekilde Alt-X deyerek yerine oturtmaya çalışacağım. Bunları da getireceğim bu hissiyaya doğru. Bunları da getireceğim bu hissiyaya doğru. Bunları bir miqdar geriye alırım. Bunları isə bir miqdar yuxarıya doğru çekeceğim. Səbəb bunun arxa hissəsinin tamamen kvadrat olmasıdır, düz bir şəkildə olmasıdır. Şimdi biz həm belə, həm də biraz bu şəkildə çəkək. Əssalam. Deməli bunları da bu şəkildə. Bunları bir miqdar biraz burada dartaq. Mümkün qədər hamarlığı bərpa etmək lazımdır mütləq. İndi buna Alt-X deyəcəm və buna bir turbosmaç deyəcəm. Baxıram, hamarlıqda bir sıxıntımız yoxdur sanki. F4 deyirəm. Ardından edəcəyimiz şey nədir? Birini işarə edirəm, shift deyirəm və hamısı seçilmiş olur. Bu hissələri alt düyməsindən seçimdən çıxardıram. Hamısını seçimdən çıxardıram. Burada belə bu hissəni seçimdən çıxardıram bir də. Sonra kontrola basılı tutaraq bunları işarə edirəm və extrude deyəcəm. Extrude dediyim zaman sadəcə bir miqdar, yəni extrude buradan görə bilirik. Məsələn, bir miqdar qaldıra bilərik bu şəkildə. Nə qədər oldu bu? Məsələn, 0.21 olsa ya da 0.22 olsa məncə yetərlidir. 25 də qoya bilərik, məsəl üçün. Biraz daha qalın olsun. Ardından bunlar indi burada bu şəkildə veriblər, amma mənim edəcəyim həmişə belə bir şey deyirəm burada. Bu hissəni də əlavə olaraq qaldırıram. Çünki bir dəqiqə bu hissəni də əlavə olaraq biraz daha qaldırıram. Yəni bunun kimi etməyəcəm. Öz bildiyim qaydada eləyəcəm. Və bunu da bir miqdar belə qaldıracağam. Bu ondan çox daha yaxşı nəticə əldə etməyə kömək eləyəcək. İşlədikcə görəcəksiniz özünüzdə. Bunu da qaldıracağam bir miqdar. Bu şəkildə. Ardından nə edirik? Deməli, burada qalan nöqtələrimizə görə target wheel və bunu bura birləşdirəcəm. Bu target wheel-dən bu nöqtəni bu nöqtəyə birləşdirəcəm.
Ve bu nöqtələri, bu xəttlərimizi bir miqdar bu şəkildə aşağıya salıram. Bu şəkildə. Burada kim gedər ki azalsın. Ardından bizim edəcəyimiz bir şey nədir? Bunların hamısı, hər iki tərəfi kəskindir. Yəni, hər iki tərəfi kəskinliyi var. Bunları da etmədən öncə bizim burada edəcəyimiz bir şey daha var. Bunlar öz də içəridədir. Baxın, buradan da görür ki, içəridədir. Onun üçün də nə etməliyik biz? İlk öncə bu hissələri işarələyirəm, shift deyirəm. Shift-i bastıqdan sonra bunları və bunu seçimdən çıxardıram. Bunu da işarələyirəm və buna bir extrude deyəcəm, amma mənfiyə doğru. Çox az miqdarda, sadəcə bundan bir balaca içəriyə doğru düşsün deyə. Bir miqdar verdim içəriyə doğru ki, bu da extrude olsun. Okey. Ardından bizim edəcəyimiz bir şeylər nədir? Bu kəskinlik üçün ilk növbədə turbosmoça baxaq görə nə əldə elədik. Turbosmoça baxdığımız zaman bu hissələr bizdə dairəsi, amma bunda daha kəskin. Məsələn, bizdə dairəsi alınır, bunda kəskinliyi var. Bunları bərpa etmək üçün ilk növbədə edəcəyimiz bir şey, birinci növbədə bu hissələrin kəskinliyidir. Bu hissələrin kəskinliyidir. Yəni bunu etməyim üçün Alt L, yəni loop, işarələyirəm Control loop. Hamısı ardıcı olan bütün xəttlər seçilmiş olacaq. Və burada chamfer deyəcəm. Chamfer dediyim zaman artıq, məsəl üçün, baxın, turbosmoş dediyimizdə bu hissələr düz bir şəkildə qalmış olacaq bərəncinə. Və kəskinliyimizi eyni zamanda və burada verməliyik. Alt L deyirəm, yəni loop dedim. İşarələdim Alt L deyirəm bu şəkildə. Aha, bir dəqiqə, yox, olmayacaq. Gəl, bir dənəsi işarələyək, hələ bir görək, hara gedə gəyib çıxır. Bunu işarələdiyim zaman əlavə olaraq burada yanlış olan bir iki dən yeri var, onları seçimdən çıxardı. Bunları seçimdən çıxardıram. Bunlara ehtiyac yoxdur. Sadəcə qıraq hissələri getməlidir. Bu da getməməlidir, bəli. Aha, və bu şəkildə. Hamısında düzgündür. Bunun, məsəl üçün, biz chamfer deyə bilərik. Chamfer verdikdən sonra... Burada 2 nöqtə düzdür. Amma burada artıq biz bunları işarələyib kollaps deyəcəm, bir nöqtəyə doğru keçmə olmalıdır. Gəlməlidir, bu hissədə isə yenə də bunların hamısını işarələyəcəm, bir xətt deyəcəm. Ən sonu, yəni ən başında, ən sonu arasında belə bir şey olacaq. İndi baxaq turbosmoça. Baxın, bir hissəsi kəskinləşdi, amma içə doğru yenə hamarlıq var. Amma bunun iç hissəsi də tam olaraq kəskindir. Biz iç hissəsini də tam olaraq kəskin edə bilməyim üçün onu da chamfer-dan çəkməliyik. Nə indirib? İşarələm birini loop deyirəm və ya da Alt L deyirəm. Bunu da işarələyirəm burada əlavə olaraq. Bunu da işarələdim. Başqa yanlış olan heç bir yeri seçməyib. Aha, chamfer deyirəm. Bağladım. Xəttin ən başından baxıram ki, burada bizdə sıxıntı nədir? Bir budur. Bu ikisindən bir xətt deyəcəm. Bu şəkildə tam paralel olaraq gəlib gedəcəkdir. Bunların hamısını isə bir kollaps deyəcəm. Ardından F3 deyirəm və yenə də bu iç hissəsinə doğru artıq bunlara burada gəlir bu şəkildə gedir. İndi biz bunu bərap edəcəyik. Mən bunları işarələyirəm, buna bir kollaps deyirəm və bunlara da bir kollaps deyəcəm. Olmadı bir dəqiqə. Deməli, nə etməliyik? Yox, bu nöqtə ilə, bu nöqtə işarələdiyim zaman kollaps deyirəm. Ardından bunlara kollaps deyirəm və bunlara kollaps deyirəm. Baxın, onda bu zaman F3 deyim, bir dəqiqə daha dəqiqə başa. Bu xətt ki, bu şəkildə gəlir və buradan da eyni zamanda, bax, bunu aşağı salsın, daha dəqiq başa düşərsiniz. Buradan da davam edib, ardın davam edib gedir. Ardından baxaq, görə nə aldıq? F4 deyirəm və bu şəkildə hər iki tərəfi daha kəskin oldu. Bax, belə. İstədiyimiz də tam olaraq bu idi. Bu şəkildə. Bu idi. Ardından bütün modeli bunun üstündə çəkəcəyik. Front görünüşə baxın. Bəli, bütün şəkilimizi artıq bunun üzərində çəkəcəyik. Delete deyirəm buna. F4 deyirəm. P, Z. İndi biz rahatlıqla bunun aşağı və yuxarı hissələrini çəkə bilərik. Front deyirəm. Ctrl S. 2 deyirəm. Deməli, bunun bu hissəsindən... Hansı hissəsindən başlamalıyıq? Bilə, işarələyim birinci.
Və ehtiyacımız olan birinci növbədə bu hissəsidir. Və ən axırıncı olan isə bu hissəsidir. Yəni bu hissədən çəkilməlidir bunlar hamısı. İşarələdim, çıxartdım seçimdən və bunları da artıq kontrola basılı tutaraq hamısını işarələyirəm. Və bu şəkildə işarələyirəm. Bir dəqiqə əlavə bir şey seçilməmiş olsun. Mütləq diqqət edək. Belə belə yuxarı aşağı qaldırıb aha, baxdıq. Vəsio. Front görünüşə keçdik. Ctrl S deyirəm. Neçənci dəqiqədik? Artıq yarım saata biraz olsun aşmışıq. Davam edək. Shift-ə basılı tutaraq bir yuxarı kopyasını çıxartdım. Amma Shift-ə basılı tutdum mütləq. Baxın, hər şey yerindədir. Sadəcə Shift-ə basılı tutdum. Bu şəkildə. Və bunların bax, hamısını işarələyirəm. Scale-lə, bax, bu işarənin üzərinə mouse-a basılı tutaraq bax, bu şəkildə düzənləyirəm. Tamamən bir xətt üzərinə gətirəm. Alt-X deyirəm və gətirib onu tam bu hissəyə yerləşdirirəm. Belə. Ardından yenidən bir Shift-ə basılı tutaraq bir kopya daha çıxardacağım. İndi bizim ehtiyacımız olan nədir? Buradakı hə, extrude-la getməlidir olaramsa. Biz ən yaxşısı biz nə etməliyik burada? Bunu Ctrl-Z ilə geri alaq. Biz ilk öncə təmiz olan hissəsini düzəldək və sonra hamısını bunları extrude-la çıxardacaq. Aşağılarda, yuxarılarda. Düz olan hissələri düzəldək. Qalan hissələr extrude-la çıxmış olacaq. Bu hissəni düzəltdik, bərpa etdik. Amma təbii ki biz buna indi chamfer verdiyimiz chamfer deyirəm, yəni turbosunmaş verdiyində tam doğru alınması üçün bura əlavə olaraq xəttlər atmalıyıq. Alt xətti atmadan öncə 3 deyirəm buna və bu şəkildə. Gəl bir də aşağısını da bərpa edək məncə. Sonra axırda işləyərik. Nəsə extrude-a qədər olan hissələri bir çəkək. Bunun aşağı hissəsini işarələyirəm. Bunu da işarələyirəm və bu balacanı da işarələyirəm. Hər üç xətti işarələyirəm. Aşağıda nəyimiz var? Sadəcə düz olan hissəsidir. Aşağıya bax, ümumiyyətlə ehtiyacımız yoxdur əslində. Tamam, bunu başa düşdük. 3 deyirəm. Bax, bu şəkildə işarədiyim zaman, yəni borderlərin, klaviaturdan 3 düyməsi. Alt-X deyirəm. Bax, bu qədər çəkməliyəm, artıca bu qədər. Yəni, təqribi buradan da baxacağım. Shift-ə basıldım, mütləq Shift. Və tən yarısına qədər çəkdim bunu. Bu şəkildə tən yarısına qədər biraz geri alaq. Nazidir bu. Lazım olar sonra artırarıq. Ya da bu şəkildə biraz artıraq. Qəşəng olsun. Bu şəkildə. Artırdıq. Aha. Ardından ehtiyacımız olan bir şey. Bunun biz yəni yarısını çəkib yarısını simetrik çıxardacağıq. Bizim ehtiyacımız olan bu üstdəki bütün poligonları kontrola basılı tutaraq hamısını və kontrola basılı tutaraq hamısını seçdim. Bu şəkildə. Buna bir extrude deyəcəm. Extrude. Alt-X. Extrude deyirəm, gətirirəm, bax tam bu hissəyə doğru çəkirəm, saxlayıram. Dayandırdım. Ardından eyni şəkildə bunun qabaq hissəsini də, bu hissəsini işarələyirəm front. Burada bizim ehtiyacımız olan, deməli, bunun, hə, bu hissəsində extrude-dan tam qabağa çıxmasıdır. Extrude deyirəm. Extrude-dan tam qarşıya doğru çıxdı, bu şəkildə. Və bunun bu nöqtəsini bu şəkildə düzəldirəm. Burada bir dairəsəlliyi olacaq. Aha. F3 deyirəm. Buradan bəzi xəttləri əlavə olaraq içərdən yenə siləcəm poligonları. Amma silmədən öncə işimizə davam edək. Ən yaxşı. Sonra axırda yenə silməyə davam edərəm. Deməli, 4 deyirəm. İşarələyirəm. Buradakı poligonların hamısını işarələyirəm. Üstdəkiləri bu şəkildə. Front görünüşə keçdim. Bir dənə də extrude deyirəm buna əlavə olaraq. Bir miqdar aşağıya doğru çəkirəm və həmənki xəttə saxlayıram. Ardından artıq bu nöqtənin hamısını qarşıya doğru çəkirəm. Və bu şəkildə qarşıya doğru çəkirəm. Bu hissələri işarələyirəm.
Yox. Gəl hamısını çəkim ən başından. Aktiv daha hazırda. Front görünüşə keçirəm və tam olaraq ən axırdakini çəkmiş olacağım. Extrude deyirəm, yenə qaldırıram və ən sondakı xəttə qədər gətirirəm. Bunları tamamladıqdan sonra bir dənə də burada əlavə extrude-umuz var. Deməli, bizim extrude eyni zamanda bu hissədən də doğru gedəcək. Amma birinci biz bu hissəni tamamlayaq. Demək bu hissədə, baxın, buradakı extrude eyni zamanda burada da olmalıdır. Ona görə birinci yandakıları işarə eləyir. Front deyirəm. Bütün bunların hamısını işarə eləyirəm. Buradakıların hamısı alt düyməsini seçimdən çıxardım. Bax, bu hissə olanlar var. Alt Q deyirəm. Alt X deyirəm. F3. Buradakıları ilk öncə delete deyib silirəm. Buna ehtiyacım yoxdur. Bu hissələrdəkinə ehtiyacı yoxdur. Təkrar front görünüşə keçirəm. 4 klaviyaturla, poligonlarla, klaviyatura 4 düyməsidir. Bax, bu hissələri işarə eləyirəm. Unhide all deyirəm. Baxaq. Bax, bu hissədə olan extrude eyni zamanda bunun bu hissəsində də var. Bax, buradan bu şəkildə gəlir. Ona görə də biz bunları eyni zamanda bu tərəfə də doğru çəkməliyik. Yəni, bərabər bir şəkildə təbii ki, çəkməliyik. Amma bərabərliyi necə bərpa edəcəyik? Baxacaq, burada tam kvadrat alınana qədər. Məncə, alındı artıq. Kvadrat alındı. Ardından, eyni zamanda bunun bu hissəsi də elənsə çəkilməlidir. Bax, bunları seçimdən çıxardıram artıq. Bax, bunları seçimdən, alt düyməsindən seçimdən çıxartdım. Bu hissələr də extrude olaraq çəkilməlidir, amma bunun qədər. Bunu bir miqdar içə doğru çəkək. Aha, bu belə oldu. Okey. Və bunların, bu hissələrini də seçimdən çıxardım mən. Burada da əlavə extrude var. Bu hissəni biz nə qədər çəksək, onu da o qədər çəkmiş olacaq. Extrude deyirəm. Ən az onun qədər var, amma biz məncə 25 versiyə, 0-25 versiyə bəs edəcək. Sonra bu hissələri də işarə edirəm və bunları da extrude-dan 0-25 deyəcəm. Belə. Burada bir dənə artıq getdi. Bir dənəsi. Hə, çünki qabaq hissəyə yoxdur. Bu hissədə varsa, bu hissədə də olmalıdır. Ctrl-Z deyim bir dəqiqə. Ctrl-Z bir dəqiqə. Aha, bax, bu hissədə olmamalıdır əslində. Biz bunları seçimdən çıxartmalıydıq. Bax, bunları seçimdən çıxartmalıydıq. Extrude deyirəm. Çünki o biri tərəfində ehtiyac yoxdur. Burada var. Aha, bu belə. Ardından isə bu hissələrə bir dənə extrude deyirəm. Və ehtiyacımız olan tək bir şey, buradakı necə ki, belə hamarlıq edir. Buradakı hamısını, bax, indi left görünüşdən baxacağım. F3. F3. Bax, bu hissələri işarə edin. P, Z, F3. Bizim bu hissələri də biraz bir miqdar o yana doğru çəkməkdir. Necə ki, buradan belə gedir, bir də buradan bu hissəyə doğru getməlidir. Onun üçün isə baxacağım, görün buradan. Əgər görə bilirəmsə, düzəlişlərini verəcəm. Bax, bu hissəni deyirəm. Burada nə qədərsə, burada da o qədər olmalıdır mütləq. Biraz bir miqdarı çəksəm, məncə artıq oldu. P, Z, F3. Aha, baba, tam bu şəkildə gəldi, getdi. Arxaya doğru, əlaçı. Bu da yaxşı oldu. İndi bu vsio. Bunun demək olar ki, hamısı tamamlandı bizdə artıq. Yuxarı hissəsi tamamlandı. Arxa hissəsi dümdüz olmalıdır. Gəldi bizim bax bu hissəni. Front görünüşə keçirəm. Ctrl-S deyirəm. 4 deyirəm. Daha çox perspektiv görünüşdən. Bu hissələrin hamısını işarə edirəm. Hamısını işarə edirəm. Bax, bunların. Bunlar extrude olaraq aşağı düşəcəklər hamısı və ya bir hissələrin seçimdən çıxartmaq olardı. Neysə, burada tam-tamına bu hissədən bu başlaya bilər. Extrude deyirəm. Burada yaxşı çəkilmir, amma burada daha dəqiq görsənir. Məsəl üçün, biz ona görə oradan baxıb düzələcək. Buna uyğun baxacaq, buna baxmayacaq. Bu şəkildə çəkdik, saxladıq. Bir miqdar çölə doğru çıxarış eləməliyik biz. Extrude deyərək
Bir daha Ctrl Z verim. Mən ən yaxşı balacalar seçimdən çıxarım. Böyüləni eşdik. Extrude deyirəm. Bu şəkildə. Ardından deməli bizim ehtiyacımız olan bu hissələrin deməli, extrude ilə nə qədər qabağa çıxartmalıyıq? Məsələn burada görürəm də. Ən azı onun qədər çıxıb çölə. Extrude deyirəm. 0.5 desəm necə olar? Məncə uyğun olar. Top görünüşdən də baxım. Məncə uyğundur. F3 dedim. Okey. F4. Bunları işarələyirəm. Bunları da extrude deyəcəm. 0.5. Çünki burada gələn buradan davam edib gedəcəkdir təbii ki. Sonra bunu aşağı hissələrində də artıq deməli bu hissələrə bir dənə baxaq, diqqət edək. Bax bu hissəyə. Ctrl S. Və buradan bu hissədən çox az miqdarda bunun yarısı qədər. Yəni 0.5 əgər extrude çıxartmışıqsa biz bunu çıxartmalıyıq 0.3 təqribən. Bu qədər. Sonra ardından bir miqdar yenə extrude eləməliyik, amma extrude-u biraz burada bir dəqiqə. Deməli extrude ilk öncə içərdən verə bilərik və yaxud da buradan da edə bilərdik. Amma buradan eləmək istəmirəm. Bir dənə də extrude verəcəm. Haradasa əlavə olaraq nə qədər? Çıxardaq. Haradasa bu qədər. Bəs eləyər. 0.4 və yaxud da 1 də eləyə bilərik bunu. Qalan hissələri ucə məcbur əllə düzəldəcəyik. 2 deyirəm buna. İşarələdim. Connect dedim. 1 dedim. Bu hissəni bir miqdar yuxarıya doğru qaldıracam. Və bu hissəyə doğru, bu kəskin olan hissəyə doğru qaldıracam. Sonra bir dənəsində connect deyəcəm və bu şəkildə. Bunu da tam bu hissəyə yerləşdirəcəm. Ardından bunu nə qədər geriyə doğru çəksəm, top görünüşdən baxıb o birisində həmən formada içə doğru çəkmiş olacam. Top görünüşdən eyni zamanda P, Z, F3 deyirəm. Alt X, F3. Bir dəyə bax. Bunları çəkdiksə, eyni zamanda bunun bu hissələr buna uyğun bu tərəfə doğru çəkilməlidir. Belə, bu şəkildə çəkilməlidir. Top görünüşdən baxım, F3 deyim. Bir miqdar çəkək görək, hara qədər gəlib çıxacaq. Bu şəkildə, burada nə qədərsə, buradan o qədər olmalıdır. PZ, F3. Oldu, bu da oldu. İndi bizim ehtiyacımız olan şey hamısı hazırdır artıq. Hamısı hazırdır. Yaxşıdır. Sadəcə bu deyəsən, biraz çox uzun düşdü. Buna bir bu miqdar məncə belə eləsək daha yaxşı olar. Çox uzun düşmüşdü. İndi Alt Q deyərək bunu ekranda tək saxlayıram. Arxadakı bütün poligonları silməliyik. 4 deyirəm. Və bunların hamısı silinməlidir. Və bu hissələr silinməlidir. Əlavə olaraq burada nəsə qaldısa, bir dənəsi qalıb silinməlidir mütləq. Və salam. Bizim demək olar ki, işimiz bitdi. Qalacaq bir dənə bunun simmetriyasını çıxartmaq. Simmetriya çıxartdıqdan sonra bəzi hissələrə kəskinlik verəcək. Nəyə görə? Turbosmoç verdiyimiz zaman, baxın, buradakı bükülürlər. Bükülməmələri üçün isə biz nə etməliyik onlarda? Çamferlar verməliyik, yəni kəskinliklər verməliyik. Amma kəskinliyi mütləq simmetriyadan sonra edin. Deyil et. Mən nə etməliyik? Alt Unhide All deyirəm. Baxın, sadəcə bu hissədən simmetri verəcəm. Daha artıq buna ehtiyacımız yoxdur. Ona görə biz bunu, işarələyirəm bunu, bizim deməli bucağı. Üzərinə sağ düymə vururam, bunu 45 dərəcə edirəm. 2 dəfə 45 dərəcə döndərdiyimizə ki, 90 dərəcə edir. Bu hissələr nöqtələrini işarələyirəm. Buna bir simmetri deyirəm. Siz modify listindən də çağıra bilərsə onu. Və yoxluyuruq. Hansındadır? Z-də çıxdı. Yəni, sizdə X-də də çıxa bilər, Y-də də çıxa bilər. Bu şəkildə tamamısında Alt Q deyirəm. P, Z. Bunu elədikdən sonra məsələn, nəsə bir çətinlik olar-olmaz deyənə Unhide All deyirəm. Bu, mütləq bundan istəyirsə həmişə bir kopya çıxarın, saxlayın kənarda və bunun üzərində işləyin. Bu, qalsın bir qırağda. Nəsə problem olduğu zaman bilin ki, artıq low polisi var qırağda. İşarə eləm Alt Q deyirəm. Ctrl S. Və baxaq görək biz bunun üçün nə edə bilərik başqa.
Deməli, üzərinə sağ düymə deyirəm, collapse all deyirəm. Dərsimiz hal-hazırda 45-ci dəqiqədədir. Ctrl S. Deməli, bizim ehtiyacımız olan nədir? Biz əgər turbosmos versək, baxırıq ki, bizim sıxıntımız harada yaranır və bu hissələr hamısında sıxıntı yaranır. Etdə bir poliyə keçirəm. İlk növbədə bax, bunu ən yuxarıdan başlayacağım. İşarəm Alt R deyirəm. Yəni ring dedim hal-hazırda. Buna bir connect artıracağım. İki connect artıracağım. Bax, bu şəkildə. Və məsafəsini bir miqdar yuxarıya doğru çəkirəm. Ardından, hardasa bura gəlib çatdığımda əlavə. Bu hissəyə çatdıqdan sonra bunları artırıram. Yalnız çatdıqdan sonra. Və ya bir dənəsində deyə bilərdim. İki dənəsi desək daha hamar olur. Bir dənə deyik. Bir dənə qol qalsın. Üç yaxşıdır məncə. Bu belə. İndi baxaq. Daha hamar olur. Ardından edible poliyə təkrar keçirəm. F4 deyirəm. Bu hissələrin də tam hamar ola bilməsi üçün, məsələn, buradan və buradan Alt R deyirəm bunlara. Yenə də connect deyirəm. Artıq bu şəkildə yox. Mən bu şəkildə istəmirəm. Buradan olsun, bir də buradan olsun. Bu hissədə olması istəmirəm. Bu hissə hamar olması istəyirəmsə, ona görə təkər-təkər eləyəcəm. Alt R deyəcəm. Connect deyəcəm buna. Bunu bir dənə deyəcəm connect və yuxarıya doğru çəkəcəm. Bu hissənin tam hamar olması istəyirəm ona görə. 94 dedim. Eyni zamanda bunu işarələdim. Alt R dedim. Buna da bir connect deyəcəm. Amma mənfi 94 ola bilər. Bu da belə. Bunu da burada bax, hamarlıq atacaq. Bu hissəyə hamarlıq atacaq. Etdə bir poli. Ardından ehtiyacımız olan yenə bunun alt hissəsinin kəskinliyidir. Bunun üçün isə neyinirik? İşarələyim. Yenə Alt R deyirəm buna. Hamısı işarələnmiş olacaq. Buna da connect deyirəm, 2 deyirəm. Bu hissələri artırma doğru gedirik. Bax, belə. Gəlib 95-ə çatdıqdan sonra bunu bir miqdar artıram. Amma burada 2 dənə artırmaqda fayda var. Belə, baxaq. Oldu. Sonra bizim ehtiyacımız olan gəldik bu hissələrə doğru. Ən axırıncı da, burada var, kəskinliyi burada var. Buna ehtiyacımız yoxdur. Amma bu hissələri artırma. Alt R deyirəm, buna da bir connect. Amma 3 dənə olsun. Oldu. Sonra bu hissədə Alt R deyirəm, buna da bir connect artıra bilərəm. Amma 1-lə. Sadəcə yuxarı hissəsinə connect artıracağım. Sonra bunun özünü çamfırlaya bilərəm. Yəni ehtiyac yoxdur. Bunu işarələyəcəm. Bir də bunu yox, bunu işarələyəcəm. Bunu ilə bunu işarələyəcəm. Alt L deyəcəm buna. Bunlara çamfır deyəcəm sadəcə. Çamfır. Ki bu hissələr hamar olsun. Baxaq. Özü hamarlıq atacaq ona. Və gəldik bizim bu hissələrə. Bunları işarədim Alt R dedim və connect deyirəm. Connecti mənfi yox, müsbət 95-lə verdiyimiz zaman oldu. İndi bir dənə baxaq. Yəni yaxşıdır əslində. İki dəfə atdığımızda yaxşıdır. Bu şəkildə hamar bir şey çıxır, amma qaldı bu hissələrin kəskinliyi artıq. Bunların da kəskin olması üçün nə etməliyik? Deməli, 2 deyirəm, bir dəqiqə, buradan da eyni zamanda bunun özündən də kəskinliyi artırmalıyıq. Uc hissələrinə doğru kəskinliyi artırmalıyıq. O kəskinliyi artırması bir də yuxarıdan təzdən başlayaq. Və bu hissələrin, baxaq, Alt R deyirəm. Aha, bunlar da simmetrik olaraq bunların hamısına Alt R deyirəm. Connect deyirəm. 95 deyirəm buna və 2 dənə connect deyirəm bu şəkildə. 90 da olar, çox şey lazım deyil, hətta 85 də olsa, bir dəqiqə, 85.
olsa bəs eləyəcək. İndi baxaq. Artıq bax bu hissələrin özlərində kəsir. Amma aşağı dairəsəldir. Aşağı dairəsəldir. İndi onu da bərpa edəcəm. Tam kəskinliyi artıracaq ora. Tam kəskin olacaq. Ctrl S deyirəm bir dəqiqə. 50-ci dəqiqədəyik artıq. F4 deyirəm. Bu hissələrin özlərində də deməli 2 deyirəm. Bax işarələdim. Alt R deyirəm buna. Bunlara da. Alt R deyirəm. Connect deyirəm və bu şəkildə həm bu hissədən, həm də bu hissədən kəskinliyi 60 olacaq. OK deyirəm buna. Bu da oldu artıq. Qalır bizim, demək, bu hissədə. Bu hissədə bizdə hamarlıq qalsınmı, yoxsa tam kəskin olsun deyə düşünürəm. Məncə olmalıdır kəskinliyi, yenə də olmalıdır. F4 deyirəm. Bunun üçün isə məsələn, bunların özlərinə də Alt-R deyirəm. Ona da Alt-R deyirəm. Connect deyirəm. Amma burada biraz fərqli olacaq. Alt-R deyəcəm buna iki növbədə. Buna bir connect deyim. Deməli, birlə və bunları bir miqdar bu şəkilə salaq. 95 olsun. Sonra bunu da Alt-R deyirəm, connect deyirəm, amma mənfi 95 deyəcəm artıq buna. Bu şəkildə tam oldu. Və bu, təbii ki, burada ara məsafə çox olduğuna görə kəskinliyin atılması üçün də bunun özünə, bu hissənin özünə və yaxud da bu hissələri biz oje xəttlər əlavə etməliyik. Connect deyirəm buna, 0 deyirəm və bu şəkildə əlavə xəttimizi artırmış olduq. İndi kəskinliyimizə bir dənə baxaq. Tam olaraq bu hissələrdə də kəskinlik oldu. Gedərək daha gözəl bir hala gəlir bu model. Ardından Edible Poly-yə keçirəm, F4 deyirəm və baxaq görək başqa harada qaldı bizə kəskinlik. Bəli, qaldı bu bizim bu hissələrdə. Necə ki, buradan işarəm Alt-R deyirəm, eyni zamanda buna Alt-R deyirəm, Connect deyirəm, 2 Connect deyirəm və harca 85-ə qədər çəkdim onu, saxladım. Başqa burada bir sıxıntımız yoxdur, yox. Sonra bizim qaldı bir dənə bu hissələrin kəskinliyi. İşarədim Alt-R dedim. Aha, bu gedib hamısını işarələyir oradan. Hamısını işarələyir. İlk öncə bir dənə baxaq görək bizdə bu hissə necə alınıb. Dairə salalım, amma arxa tərəfə də dairə salalım. Mən də onu istəmirəm. Arxa tərəfin də dairə sal alınmasını istəmirəm. Ona görə də çəkilməlidir. Mütləq çamfır çəkilməlidir ora. Və yaxud da Connect verilməlidir. 2 deyirəm, Alt-R deyirəm. Buna da bu hamısını işarələyir. Burada əlavə bizdə bəzi artımlar eləyəcək. Yox, amma üst hissələrinə doğru artım eləyəcək. Gətirib onu hara bağlayacaq. Baxacaq. İndi bir dənə Connect deyim buna. Bir dəqiqə, bir dənə deyirəm. Bir dənəsini bu qırağa doğru çəkirəm. OK dedim. Bir dənə bu hissədə görə bizə dağınıqlıq olmayacaqsa, bir dəqiqə, sonra bir tərəfinə çəkərəm. Bir dağınıqlıq oldu burada sanki. Mən ona görə istəmədim çəkməyə, bir dəqiqə. Demək, bir dəqiqə. Buradan bizim ehtiyacımız olan, hə, bunu deyəsəm, bununla heç bir əlaqəsi yoxdur bu dağınıqlığın. Yox, bununla deyəsəm, bir əlaqəsi yoxdur məncə. Yox, bununla bir əlaqəsi yoxdur. Burada hər şey qaydasındadır. Sadəcə burada sıxıntımız var. İndi onu biz axırda düzəldərik. Bu necəsi olubsa, gəlib burada fikir verməmişə düşüb. Başqa bir yerdə nəsə sıxıntı görmürəm mən. Hamısı yerindədir. Hamısı dörtgənlərdədir. Aha, olsun. Delete deyirəm buna. Tamamən delete dedim. Hə, burada bəzi əlavə çaşqınlıqlar var. Eyvə, onları da bərpa edərik artıq. 2 deyirəm, buna da 2 deyirəm. Alt-R deyirəm, Connect deyirəm. Mənfi 72 deyəcəm buna. İndi oradakı düzəlişləri eləyəcəm ki, artıq nəzə sıxıntı olmasın. Mən nə edirik burada? Bizim əlavə olaraq hər şey yerindədir. Və baxaq, turbosumuzu bir dənə baxaq. Hamısı yerində və burada dörtgənlərdə bir sıxıntımız yox, qaralmalarımız yox. Bir dənə burada qarma qarışıqlıq var, indi onu həll edəcəyik.
burada bütün nöqtələr birləşmiş şəkildədir. Tək sıxıntı bu buradadır. Bunu necə həll edəcəyik artıq? Bunu katla həll edəcəyik. Kat deyirəm 1 2 3. Bunu da 1 2 3 1 2 3 və 1 2 3 oldu. Buradakı nöqtələri isə işarə edirəm, remove olaraq silirəm, dayandırıram təmiz. Və bu şəkildə. Sonra front görünüşə keçirəm. Sadəcə indi bu nöqtəni işarə edeyim, bir miqdar və bu şəkildə 30 yerləşdirim yerinə. Bu belənin içinə. Qaçmasın. İndi bir dənə top görünüşə baxaq. Sıxıntımız qalmadı. Hətta bu şəkildə baxım, baxaq ki, daha dəqiq olsun. Vəssalam, heç bir sıxıntı qalmadı artıq. Həll oldu modelimiz. Vəssalam, dərsimiz bu qədərdir. Bunun da adını işarəliyim mən, kor bildiyim ona. Dərsimiz bu qədərdir. Modeli başdan ayağa incələmək, bu şəkildə bir döndərim baxasınız tam olaraq. Məncə, çox yaxşı alındı. Belə. Ctrl S deyirəm və dərsi bitirirəm.